Her vaktiniz hayırlı olsun hürmetli izleyiciler. Hoş gördük sizleri. May ayının 8'inde güzel bir məkanda yoldaşlarla gelmiştik İməzliyə. Şəhərdə işimizi başa çatdırandan sonra böyük çayın kənarında oturmuşuq. Yarım saat, bir saat istirahat edəcək. Çay kənarında çayın zümzüməsinin nəzaları altında oturub bir çay içməyin başqa ləzzatı var. Allah verəndən gətirmişik bir tiket tutacağı. Elməti müəllim. Sənə də izləyicilər. Tanıyırlar. Hamı da sağlamlayıram. İmərcilirizi tutardı. Başım yavaşdır. Qaftan müəllim sağ olsun. Gözəm bal gətiribdir. Gözəm bayandı. Bal yeri. Videolarımızın qəhrimanlarından biri Bəşir müəllimdir. Ben de hamıya salamlar deyirəm. Salim müəllim, çaylar sənə baxır. Salam olsun. Çayların əziyyətini sən çəkəsən. Super, super. Elmədi müəllim, orada bir bıçaq vardı, böyük bıçaq. Ondan kəsə bilər. Bambadım axı. Batlusun böyründə idi. Yoldaşlar sıkılmasın diye biraz kenara çıkıp sizler için görüntüler alacağım. Bir bu gün değil. Vaxt eləyib, sıx-sıx bir yerdə çay kənarına, təbiətin qoynuna gəlib istirahat eləmək lazımdır. Yadigar qalan belə günlər olacaq. Bax, vardı ki, hər həftə, ayda 5-6 dəfə gələrdik çay kənarına, qurardıq məclislər. Yeyib içərdik, o zaman da mehribançılığımız yaxşı olurdu. Təbiət də bir başqadır, hava apaydın, səma masmavidir. Təbiət də elə bil bizə imkan yaradır ki, çıxın, mənim qoynumda istirahat eləyin, dincəlin. Sağ olun, hörmətli izləyicilər. Yoldaşları tək qoymuyor. Bir tiket çörək yeyək, çay içək. Ondan sonra işimizə davam edək.